Saç düzləşdirici daraqlar qadınlar və kişilər arasında sevilən, saçların zədələnmədən baxımlı görünməsinə kömək edən praktik məhsullardır. Remington CB7400 düzləşdirici darağı hər cür saç tipinə uyğundur. Remington keramika fırçası ilə saçlarınızda asanlıqla sürüşür və qısa müddətdə düzləşməsini təmin edir. Saça zərər verməyən xüsusi istilik rejimləri ilə boyanmış saçlarınızda belə istifadə edə bilərsiniz. Xüsusi daşınma çantası yüngüllüyü və kompaktlığı ilə səyahətlərinizdə çox yer tutmur və sizi əlavə bir yükdən qurtarır. Saçlarınız evdə və ya səyahətdə qısa bir müddətdə səliqəli və parlaq görünəcək.